Mən Əliş Yırtıdan hamısından sonra bir gün sizlərlə bir yerdə futbol yarışına gedirik, yəni ki, futbol oynayacaq. Orada yəni yarışmadır da. Əgər bizdə yəni ki, ad soruşsalar, komandamızın adı nə olsun? Mən Qarabağı seçəcəm. Yəni komandamızın adı Qarabağ komandası olsun yəni. Gəlin gedək, maraqlı anları sizə göstərəcəm. Videomuzu bir dəqiqəliyinə bölürəm. Onu demək istəyirəm ki, iyi butonundan Anar Bayramovun kanalına abunə ola bilərsiniz. Bir dənə gedin oradan abunə olun, zəhmət olmasa. Ona ən azı bir 300 abunə gətirək. Və eləmişsinizsə çox sağ olun. Gəlin videomuzu izləyək. Bura şivalandır, yəni ki, maşın yerlərini sizə çox göstərmək istəmədim. İndi gedirik, artıq az qalıb stadiona. Gedək və sizə o möhtəşəm oyunumuzu göstərək. Yəni, görün ki, Qaradağ uşaqları nə edir, yəni, baxarsınız. İndi isə girib biraz da vaxtda paltarımızı dəyişəcəyik və futbola tam hazırlıqlı olacaq. Gəlin. Paltarımızı da dəyişdi. Yəni, gördünüz kimi, bu mənə bir yupka kimi yaraşır. Yəni, bu da şortik. Yəni ki, oynayacaq, inşallah udacaq. Yəni, görək, oyunda da sizə göstərəcəm. Baxın, stadionumuz yəni budur. Yəni, çox da böyük olmasa da yəni, idarə eləyər də. Məncə, uda da bilər, ucuza da bilər. Burada hər yaşda yəni, uşaq var da. Bilmək olmaz hansı diviziyaya saldılar bizi. Hansı diviziyaya, yəni hansı səviyyədə yəni. Birdən dördə qədər səviyyələr olur da burada. İnşallah yaxşı olar, görək də. Və birinci oyuncudur. Görün, yəni başlayırıcı. Biz də inşallah Qaradağı təmsil edirik, oyunu budacaq. Baxın, yəni ki, 5-5 oynayırlar. Həyəcanlıyam. Və indi isə biz yürürük, oyun qutardı. Yəni, gəlin girək və möhtəşəm performansımızı göstərək. Oyunumuzu oynayırıq, yəni Həl Malik. Həl Malik. Vurma adamı. Boy, keçmisən nədir axı? Hər Malik. Qaradağ uşaqları yəni ürəkdir, yəni 5-0, nə deməkdir, yəni qapısı gətirməmişlər, nə demək olar?
bir qol axırdan axıra mən vurdum. O yol düşüb o şey vurdum. Qəşəng. Öpürəm sənə. Gələn oyunda görüşərik. Bunlar oynayana sonra biz oynayacağıq. Qələbə bizimdir də. Alı. Sən də. Yaxşı. Mən oynayım. Yaşlı adamsın biriniz. Geldi, çal da Qaşan, ver pa. Əla Malik. Hədi ayı. Və ikinci oyunu da utduq. Əslində bu üçüncü oyunu udmuşuq. Yəni birini saymadılar, təzə oynatdılar. Amma onda da biz 2-1 udmuşduq və indi də 3-0 utduq. İnşallah Qaradağ gəlir. Qaradağ tutdu. Nəysə, indi isə üçüncü oyunu oynayım. Mən bəlkə seçəcəm, bəlkə seçməyəcəm. Amma yəni medal saxlama yerini seçəcəm və bomba olacaq inşallah. Başla. Qalibət olsun. 3 oyunun içində də qalib gəldi. Yəni ki, birincisində 5-0, ikincisində 3-0, üçüncüsündə isə 3-1 hesabı ilə qalib gəldi. Və gəlin medal almağa keçək. Yəni görək neçənci yerimizdir. Yəqin ki, neçənci yerlər sizə bizə? Axırdan birinci. Ayşə, axırdan birincidir yəni ki. Amma gəlməmişdi. Utduq da. Mən donar yeməyəm. Mən də. Necəsən? Sağ ol. Utduq da sizin komandaya. Bax bu komandaya. Ən güclü cəhə bunlar idi və biz onları ıtdıq. Yəni Qaradağın gücü budur yəni. Qırmızıların da səndir. 4. Orxan. Bir dənə quzu kəsmişəm. Qırmızı tutdu. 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 Və bu da biz, yəni bu bizim qələbəmizdir. Hamımızı təbrik edirəm. Sağ ol. Ən əsas da özümü təbrik edirəm. Bəli. Uduzum qayıdırıq evə. Uduzum. Axırdan birinci yerdim, axırdan birinci. Ya çox əziyyət çəkdim həqiqətən bu şey eləyəndə. Əziyyət. Tərəb ol. Sağ ol. Alnımızın
təri ilə elədi. Qələbə.